Bakının Qara Dağ rayonunda 1-ci Qarabağ müharibəsi qəhrəmanı Əli Heydər Qazımovun xatirəsinə həsr olunan bulağın açılışı oldu. Açılış mərasimi Qara Dağ rayonunda şəhidin adını daşıdığı 228 nömrəli tam orta məktəbin qarşısında keçirildi. Tədbirdə şəhidin ailə üzvləri, Vətən müharibəsi veteranları, rayon icra nümayəndələri də iştirak etdilər. Qəhrəmanın qardaşı Əli Qazımov onun adını daşıyan bulağın açılışını etdiyi üçün qürur hissi keçirdiyini bildirdi. Qalib xalqın nümayəndəsi kimi çıxış edirəm. Ali Başkomandan, cənab prezidentimiz İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın müzəffər ordusu, cəsur əsgərlərimiz Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ'ı düşmən taptağından azad etdi. Ərazi bütövlüyümüzü təmin etdilər. Bu gün məktəbimizin müəllimi olmuş, 1-ci Qarabağ müharibəsi şəhidi Əlhedar Qazımovun, Əlhedar müəllimin Anam gününə həm də onun adına inşa olunmuş bulağın açılışına toplaşmışıq. Qürur verici hisslər keçiririk. Çox kövrəlirik və qürur hissi keçiririk ki, 44 günlük savaştan sonra nəhayət ki, bütün şəhidlərimizin qısası alındı, qanı yerdə qalmadı, torpaqlarımız geri qaytarıldı və Əli Heydər müəllimini də böyük qürur hissi ilə anırıq. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsi şəhidi Əli Heydər Qazımov 1963-cü ildə Əli Bayramlı şəhərində doğulub. 1970-ci ildə şəhərdəki orta məktəbin 1-ci sinfinə daxil olub. 5-ci sinifə qədər burada oxuyan Əli Heydər daha sonra təhsilini Hüseyn Cavid adına 132 saylı orta məktəbdə davam etdirib. 1976-1980-ci illərdə Asəf Seynalı adına Musiqi məktəbinin fortopiano şöbəsinə daxil olan Əli Heydər 1990 90-cı 1992-ci illərdə Qara Dağ rayonunun Sahil qəsəbəsindəki 228 saylı orta məktəbdə musiqi müəllimi kimi işləyib. Elə həmin məktəb indi onun adını daşıyır. 1992-ci il 1-ci Qarabağ döyüşləri başlayanda vətənin qəhrəman oğulları kimi Əli Heydər də döyüşə yollanıb. 1992-ci il iyunun 20-sində Füzuli rayonunun Qazar kəndə uğrunda gedən ağır döyüşlərin birində yaralanaraq Bakiyə gətirilib. Lakin qrad qəlpələri səbəbindən aldığı ağır xəsarətlər nəticəsində Əli Heydəri yenidən həyata qaytarmaq mümkün olmayıb. Əli Heydər Kazımov 1992-ci il iyulun 2-sində vəfat edib.